Öncəliklə, müəllim olmaq kitablarda yazılan hər hansı 5-6 cümləni şagirdə öyrətməkdən ibarət deyil. Ələxsus bugün, hər bir uşaq istədiyi informasiyanı müəllimsiz də əldə edə bilir. Müəllim olmaq, toxunmaqdır. Qəlblərə, həyatlara, gələcəyə toxunmaq. Müəllim olmaq işıq olmaqdır. İlham vermək, ruhlandırmaq, şagirdin real potensialının açılmasında vasitəçi olmaq. Müəllim olmaq bəlkə də kasıb bir ailədə doğulan gəncin həyatını bir cümlə ilə dəyişə bilmək bacarığıdır. Odur ki, mən özünün, işinin fərqində olan, kimliyindən, ailəsinin statusundan, maddi durumundan asılı olmayaraq hər bir şagirdə bərabər, ədalətli yanaşan, hansısa uşaqlıq travmalarının yox, gələcək uğurların səbəbkarı olan müəllimlərimizin, nifrət yox, sevgi aşılaya bilən, şagirdi şəxsiyyət kimi yetişdirən müəllimlərimizin bu gün münasibəti ilə ürəkdən təbrik edirəm. Yaxşı ki, varsınız, sizin kimi insanların haqqı həqiqətən də ödənməz.